Şəmkir rayonunda elektrik enerjisinə olan tələbat yaxşılaşdırılır. Xüsusən kəndlərdə elektrik enerjisinin verilişi keyfiyyəti və dayanıqlılığının artırılması istiqamətində işlərə başlanılıb. Yuxarı Seyfəli və İrmaşlı kəndlərində aparılan işlər demək olar ki, yekunlaşıb. Bu kəndlərdə ümumilikdə 23 transformator məntəqələri yeniləri ilə əvəzlənib. Yuxarı Seyfəli və İrmaşlı kəndlərində əvvəllər istismar müddətini başa vurmuş dayaqlar və naqillər idi və bu da qeyri-sabit hava şəraitində elektrik enerjisi verilişinin keyfiyyətini və dayaqlığını aşağı salırdı. Lakin Azərişıq ASEC-nin təşəbbüsü ilə hər iki kənddə yenidən qurma işləri başlandı. Yuxarı Seyfəli kəndində 12 transformator məntəqəsi yenisi ilə əvəzləndi. İrmaşlı kəndində isə 11 transformator məntəqəsi yenisi ilə əvəzləndi. O cümlədən istismar müddətini başa vurmuş dayaqlar və naqillər yenisi ilə əvəzləndi. Bu ayın sonuna qədər hər iki kəndin yenidən qurma işləri yekunlaşmaq planlaşdırılmışdır. Hörmətli abonentlərimizdən yeganə xahişimiz odur ki, istehlak etdikləri elektrik enerjisinin dəyərini vaxtı-vaxtında ödəsinlər. Məlumat üçün bildirək ki, bu kəndlərdə elektrik şəbəkəsi Sovetlər dönəmində qurulub. İndi yararsız dayaqlar və naqillər daha müasirləri ilə əvəz olunur. İşlər Azərişıq Açıq Səhmdar Cəmiyyətinin tədbirlər planı çərçivəsində həyata keçirilir. Beləliklə, bu kəndlərdə elektrik enerjisində fasilələr aradan qaldırılacaq. Çox razıyıq hökumətimizdən. Mən özüm birinci Qarabağ müharibə iştirakçısıyam. Hələ belə çox işimiz güclü yanır. Razıyıq hökumətdən, prezidentimiz sağ olsun, Allah canını sağlasın. Azərişıq çox gözəl işləyir. Qabaqlar əziyyət çəkirdik. İl olurdu, suskaların işıq yanmır. İşıqlar vaxtı-vaxtında verilir, hər şey ayarladı. Yuxarı Seyfəli və İrmaşlı kəndləri Şəmkirin böyük kəndlərindən hesab olunur. Aparılan işlər çərçivəsində təxminən 1723 abonent daha keyfiyyətli və fasiləsiz elektrik enerjisi ilə təmin olunacaq. İşlərin bu ayın sonuna yekunlaşdırılması nəzərdə tutulub. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Şəmkir.